Kreativ təbəqə şəhərə yalnız o zaman gəlir ki, ha vaxt ki sizin şəhərinizdə tolerantlıq var. Yəni sizin şəhərinizdə cürbəcür insanlara, imigrantlara mı deyimiz sizə, cürbəcür millətlərə və irqlərə tolerantlıq yoxdursa, yəni bu kreativ deyim ki, təbəqə heç vaxt sizin şəhərinizə gəlməyəcək. Kreativ təbəqə, o ingiliscə buna deyirlər creative class, ruslarda da təzə bu termin əmələ gəlib, creative class. Bu sırf olaraq 2002-2003-cü ildə Amerikada bir sosioloq Richard Florida tərəfindən ortaya bıraxdığı bir termin idi. Yəni ki, ortaya bıraxdı deyən ki, bundan əvvəllə bu termin var idi, sadəcə olaraq o termini populyarlaşdırdı. Kreativ təbəqə eyni zamanda bir neçə kitab yazdı. Rise of Creating, Creative Class, yəni kreativ təbəqənin dirçəlişi və qalxması. Və kreativ təbəqə onun fikrincə, birincisi olaraq o insanlardırlar ki, hansı ki kreativ industriyada, kreativ sahədə çalışırlar. Kreativ sahə nə demək? Bu, əlbəttə ki, bu heç bir zavod deyil, bu heç bir fabrika deyil, amma sırf olaraq yaradıcılıqla məşğul olan insanlardır. Yəni, kreativ təbəqədə, məsələn, Richard Florida dediyinə görə, kreativ təbəqə kim ola bilər kreativ təbəqədə? Kreativ təbəqə birincisi olaraq buna deyirlər ki, bohemian people, yəni bohem adamları. Bohem adamları birincisi olaraq kimdir? Bu, müğənnilərdir. Bu, yəni, rəssamlardırlar. Bu rejissorlardılar, prodüserlardılar və s. Bu bir qrup insanlardır ki, hansı ki yaradıcılıqla məşğul olur və nəsə yaradırlar. İkinci təbəqə bu kreativ təbəqənin içində ola bilər ki, informatik texnologiya ilə, kompüter elmləri ilə məşğul olan insanlardır. Onlar nəsə yaradırlar. Oyunlardır, applicationlardır, hansı bir məsələn proqramı yazanlardılar və s. Bu ikinci təbəqə ola bilər. Üçüncü təbəqə ola bilər yazıçılar, şairlər və s. Yəni də bu hamısı bu insanlar, yəni bu sırf olaraq mexaniki işdə işləməyən insanlardır. Mexaniki işlər bunlar deyilər ki, blue collar people, yəni zavodda işləyənlər, yəni ki, hansısa bir zavodda işləyənlər, hansısa bir servislə məşğul olanlar və s. Bunlar kreativ təbəqəyə aidiyyəti yoxdur. Amma kreativ təbəqə o sırf olaraq, məsələn, bugün Los Angeles-ə getsək, görürsə 70% insanlar orada nə ilə məşğul olur? Kreativliklə məşğul olurlar. Məsələn, kino çəkirlər, musiqi yazırlar, kompozisiyalar yazırlar və s. Bunları hamısını sayırlar kreativ təbəqə. Və bunların yaratdıqları da bazar iqtisadiyyatından qiymətində çox böyük bir qiymətdir. Məsələn, Kaliforniyanın 75-80% ixrac etdiyi mallar, bu hamısı əyləncə industriya adiyyəti var. Əyləncə industriyası da nədir? Kinolardır, musiqidir, kompüter texnologiyalardır və s. Siz bugün görsəniz ki, Avropa şəhərlərində, Amerika şəhərlərində, hətta Asiya şəhərlərində şəhərlərin arasında rəqabət gedir. Və bu rəqabət hansısa bir sənayəni gətirməkdən gəlmir. Heç kəs bugün istəmir Ford şirkətini öz ölkəsinə gətirsin. Heç kəs istəmir ki, bugün, məsələn, hansısa bir sement zavodunu öz ölkəsinə gətirsin. Heç kəs istəmir. Ona görə ki, bu ekoloji problemlər var və s. Və onun bu şirkətlərin və bu sənayeni ölkəyimizə gətirsə, çox da belə fayda verməyəcək. Amma hamı istəyir ki, informatik texnologiya şirkəti sizə gəlsin. Hamı deyir ki, məsələn, Silicon Valley öz ölkəsi sizi gətirir. Nəyə görə? Orada texnoloji şirkətlər var. Hamı istəyir ki, sizin ölkənizdə kinolar çəkilsin. Hamı istəyir ki, MTV gəlsin sizin ölkənizdə və s. Yəni, belə bir mühitdə hər bir şəhərlər istəyirlər ki, onların şəhərlərinə kreativ sənaye gəlsin və kreativ insanlar gəlsin. Və şəhərlər bugün bu kreativ insanlar üçün hansısa bir şəraitlər yaradılar ki, bu insanlar onların ölkələrinə gəlsin və onların şəhərlərinə gəlsin. Məsələn, Amerikada görürsünüz ki, ən çox cavanlar hara gedmək istəyirlər? Cavanlar da çoxsa olaraq kreativ insanlardır. Bunlar hansı şəhərlərə gedir? Washingtona gedirlər, Seattle-a gedirlər,
Sonra gedirlər, məsələn, Los Angeles'a gedirlər, San Francisco'a gedirlər, Oregon, Portland, Oregon'a gedirlər. Sonra Avropada hara gedmək istəyirlər. Məsələn, çoxsu olaraq Paris'e gedirlər, Brüssel'e gedirlər və Danimarka gedirlər. Və nəyə görə ora gedirlər? Birincisi olaraq, şəhərlər onlar üçün yaxşı şərait yaradırlar. Cavanlar üçün və kreativ sinif üçün. Birincisi olaraq, kreativ təbəqə üçün nəyə görə bunu yaradırlar? Ki, insanlar gəlsinlər və orada başlasınlar yaşamalı. Və bu şəraitlər nədir? Birincisi olaraq, kreativ təbəqə şəhərə yalnız o zaman gəlir ki, ha vaxt ki, sizin şəhərinizdə tolerantlıq var. Yəni, sizin şəhərinizdə cürbəcür insanlara, imigrantlara mı deyimiz sizə, cürbəcür millətlərə və irqlərə tolerantlıq yoxdursa, yəni bu kreativ deyim ki, təbəqə heç vaxt sizin şəhərinizə gəlməyəcəkdir. Bu bir. İkincisi, iqtisadiyyat. Sizin iqtisadiyyatınız, şəhərin iqtisadiyyatı bir az da bunlara kömək eləməlidir ki, ayağa qalxsınlar. Bu ikincisi. Üçüncüsü, şərait. Yəni, cavan adamlar çox istəyərdilər ki, sizin şəhərinizdə şəraitlər olsun mənim yaşamaq üçün. Bu da nədir? Bu, barlar olmalıdır yaxşı, kafələr olmalıdır, Starbucks olmalıdır. Yəni, McDonald's fakt deyil, amma hansısa bir yerlər olmalıdır ki, mən rahat gedib restoranda rahat yiyim, rahat kofemi içim, internetim yaxşı olmalıdır və s. və s. Bu, kreativ insanların istədiyidir. Və eyni zamanda da ola bilsin ki, istəyərdik ki, sizin şəhərinizdə opera olmalıdır, teatr olmalıdır, cirk olmalıdır və cürbəcür hansısa bir, necəyim ki, əyləndirici bir qurumlar olmalıdır ki, mən sizin şəhərinizə gəlmək istəyim. Mən yaradıcı insanam. Yaradıcı insan da deməkdir ki, 9-dan 6-ya kimi mən işləyirəm. Mən saat 11-də dura bilərəm. Ona görə ki, mən yatmaq istəyirəm. Mən istəməzdim ki, küçədən mənə gələn səs məni durğusun səhər saat 7-dir. Mən durub gedib yaxınlıqda kofe almalıyam və oturub səhz qəzetlərimi oxumalıyam, məsələn. Və mən ola bilsin ki, işimi başlayayım saat 2-də. Və 2 saatda mən nəsə istehsal edeyim ki, hansı ki, o bursa adamlar bir ayda istehsal edə bilməzdir. Yəni, pul dəyərində. Ona görə bu kreativ təbəqə bunlar üçün şərait yaradılmalıdır. Və şəhərlər ona görə bu şəraiti yaradırlar. Məsələn, bugün nəyə görə Amerikadakı Azərbaycana, məsələn, miqrantlar çox az gəlirlər. Bizim öz iqtisadi məsələlərimiz də var. Amma siz Amerikaya getsəniz, görəcəksiniz ki, məsələn, belə şəhərlər var Cənubda, məsələn, mən orada oxuyanda, Louisville, Kentucky. Heç bir miqrant gəlmir. Bu da nəyə görə? Ona görə din orada çox mühüm rol oynayır. Din də həməşə nəyə görə? Həməşə əzmək istəyir insanları. İnsanlar individuallığını əzmək istəyir. Və ona görə dindar yer olanda, dindarların yer olanda, kilsələrin sayı çox olanda və insanlar qeyri-tolerant olanda cəmaat ora gəlmir. Kreativ cəmaat olur. Ona görə Louisville şəhəri, Indianapolis şəhəri, Cleveland şəhəri ən inkişaf olunmamış şəhərlərin sırasındadır Amerikada. Amma o şəhərlərdə ki, harda ki, mən sizə deyim, o şey var, tolerantlıq var, eyni zamanda kreativ də yüksəkdir. Və hər bir insan oraya istəyir. Məsələn, bugün siz Amerikaya getsəniz, siz ümid edirəm ki, siz nə Louisville-ə gedəcəksiniz, nə Indianapolis-ə gedəcəksiniz, nə Cleveland-ə gedəcəksiniz. Siz gedirsiniz New York-a, siz gedirsiniz Washington-a, siz gedirsiniz Boston-a, San Francisco, Los Angeles, San Diego, nəyə görə? Tolerantlıq var orada. Ona görə şəhərin də məqsədi bugün bu kreativliyi qabağını almamaq və kreativli insanını öz şəhərlərinə gətirmək. Bura ən mühüm bugün şəhərlərin məqsədi bu kreativ insanları gətirmək. Artıq sənayə gətirmək lazım deyil. Artıq hansısa bir şirkəti gətirmək lazım deyil. Sizin işiniz lazımdır ki, bu adamları gətirəsiniz. Bu adamlar özləri də gələndə, özləri ilə öz şirkətlərini də gətirəcələr. Özləri ilə öz biliklərini gətirəcələr. Özləri ilə öz bu bütün sənayəni gətirəcələr sizin ölkəmizə. İki məsələ var. Bəlkə birincisi olaraq biz kreativ təbəqəni Azərbaycana necə gətirə bilərik? Birincisi, o Bakı şəhərinə necə gətirə bilərik? Birincisi, bizdə Azərbaycanda kreativ təbəqə yüksək olmasa da, amma var. Bizim birinci məqsədimiz ondan ibarətdir ki, biz bu kreativ təbəqəni itirməməliyik. Bizdə Azərbaycanda kimdir kreativ təbəqə? Birinci onu başa düşməliyik. Kreativ təbəqə ola bilsin ki, bu insanlardır ki, kim ki, 20-45-50 yaşında insanlardır. Hansılar ki, kreativ sənayədə çalışırlar və eyni zamanda nəsə yaradırlar. Və bu yaradıcılığı Azərbaycanın xeyrinə gəlir. Yəni ki, bunu biz gələcəkdə ixrac edib,
bundan pul qazana bilərik və eyni zamanda Azərbaycan iqtisadiyyatına pul gətirə bilərik. Bunlar kim ola bilərlər? Yenə də deyəm ki, bu informasiya texnologiya, kompüter elmlərində işləyən insanlar da hansılar ki, təzə bir proqram mı deyim sizə, application mı deyim sizə yarada bilən, bu bir məsələ. Məsələn, kino industriyası. Kino sənayi, kino sənayesi ola bilər. Bu kino sənayesi yaradıcılar ola bilər. Aktyorlar ola bilər. Məsələn, sonra sizə nə deyə bilərəm? Məsələn, müğənnilər ola bilər. Məsələn, müğənni industriyası, biz onu, məsələn, yaxşı bir bizə müğənnilər çoxdurlar da belə baxanda. Amma bu sənayeni yaxşı yarada bilsək və bunun üstünə düşsə, rəqabətli bir sistem qursaq, mən sizə açıq-aşkar deyim, bizim İrana ixracımız ya da Mərkəzi Asiya ixracımız mahnılarla çox ixrac edə bilərik, nəinki bizim neftimizi. Bu industriyadır. Məsələn, indi görsəniz, baxsanız ki, görürsünüz ki, Türkiyənin bir nömrəli, necə deyim ki, yumuşaq gücü onların dronları deyil, onların hərbi sənayesi deyil, onların paltarları deyil. Nədir? Seriallardır. Türklər bugün bütün Avropanın da, bütün deyim ki, Mərkəzi Asiyanın da, yaxın şərqdə fəth edirlər nə ilə? Serialları ilə. Bu serialları da kim çəkir? Kreativ təbəqə. Görürsünüz, məsələn, Türkiyə məsələn, 2000-ci illərdə, 2010-cu illərdə bu kreativ təbəqəni yarada bildi və bu kreativ təbəqə indi nəsə yaradır ki, Türkiyə bundan bəhrələnir. Məsələn, keçən dəfə məqələ oxuyanda gördüm ki, Argentinada, Latin Amerikada, o Latin Amerikadakı hansı ki bizə sabun operaları verib, orada türk serialları ən yaxşı seriallar sayılırlar. Netflix-i bir gün açsanız, Netflix-də Amerikanlardan sonra ikinci ölkə hansı ki öz seriallarını verir sayılan türklərdirlər. Və bundan pul qazanırlar. Artıq Türkiyə seriallardan başlayır pul qazanmağa. Azərbaycan da bundan qazana bilər. Yenə də bunu kim yaradır? Bunu kreativ təbəqə yaradır. Və bizdə kreativ təbəqə olmayanda və bu kreativ təbəqə olmayanda ki, bu serialları yaratsınlar. Məsələn, İran, yenə deyim ki, burada bugün söhbət gedir, İran, 80 milyonluq İran var orada. Onlardan bir 30 milyon Azərbaycanlıdır. Onlar ən böyük, o ən necə deyim ki, sizə, ən böyük təbəqədir ki, kim ki Azərbaycanın kreativ təbəqənin istehsalını istifadə edəcəklər. Yəni, bu seriallardır. Bu mahnılardır. Bu sizin bu bizim kitablarımızdır. Bu bizim cürbəcür hansısa bir yəni deyim ki sizə yaradıcı istehsalımızdır. Bunu hər şeyi məsələn Türkiyə istifadə edə bilər, İran istifadə edə bilər, hətta Türkiyə də istifadə edə bilər, İraq istifadə edə bilər, İraq türkmənləri, Suriya da istifadə edə bilər. Siz keçsəniz bu gün Mərkəzi Asiya görəcəksiniz ki, orada məsələn kreativ təbəqə tamamilə yoxdur. Ehtiyac var onlara, hansı bir kreativ təbəqənin istehsalına. Və biz ora bu kreativ təbəqənin yaradıcılarını ora ixrac edə bilərik. Ona görə bizə kreativ təbəqə lazımdır. Bilirsiniz, kreativ təbəqəni heç yerdə nə hökumət, nə dövlət yaradmır. Sadəcə hökumət, dövlət şərait yaradır, qırağa çəkilir və heç bir məhdudiyyət qoymur. Kreativ təbəqə yalnız azad və rəqəbətli mühitdə yarana bilər. Yəni, bugün biz Şimali Koreyada kreativ təbəqə görə bilmərik. Özbəkistanda biz kreativ təbəqə görə bilmərik. Yaransa da, onlar qaçıb gedəcəklər o yerlərə ki, harada ki, orada tolerantlıq var, harada ki, azadlıq var və s. və s. Çox sağ olun, Amerika ya da ki, Avropa. Yəni ki, bugün bizim cavanlarımız Avropaya nəyə görə gedilir? Bu, elə bil ki, bu kreativ təbəqənin bir insanlarıdır. Hamı qaçır Avropaya. Hamı qaçmaq istəyir Amerikaya. Nəyə görə ki, orada öz potensialını yerinə yetirə bilər. Azərbaycanda bunu eləyə bilmirlər. Bir neçə məsələyə görə. Ola bilir, çünki yenə deyim ki, ola bilir ki, şərait yoxdur, ola bilir ki, maliyyə yoxdur, ola bilir, çünki bunlar özlərini burada azad hiss eləmirlər və s. və s. Və ona görə bir dənə ən birinci şərait olmalıdır ki, hökumət və dövlət bu şəraiti yaranmalıdır. Bu şərait deyəndim ki, azadlıq olmalıdır, fikir azadlığı olmalıdır və deməzdim ki, siyasi azadlıq, amma yəni siz bu siyasi azadlığı da gətirib çıxarır. Amma fikir azadlığı ən böyük bir şeydir. Yəni, heç kəs məni tənqid eləməməlidir ki, mən nəsə bir şey, təzə bir şey danışmaq istəsəm və demək istəsəm, eləmək də istəsəm. Bu fikir azadlığı olmalıdır, rəqabət olmalıdır.
rəqabət olmasa sizin dövlətinizdə, ölkənizdə bu kreativ cəmaat, kreativ təbəqə heç vaxt yaranmayacaq sizdə. Və birinci yenidir ki, Azərbaycanın bugün, biz bunu da başa düşməliyik ki, dünya tamamilə iqtisadi dəyişir. Pandemiya da bunu göstərdi. Artıq bizim gələcəkdə neft satmağımızla, yəni ki, hansısa bir mallarımızla satmaqda çox da belə pul qazana bilməyəcək. Biz təzə bir iqtisadiyyat qurmalıyıq. Bu təzə iqtisadiyyatdə çoxsu olaraq kreativ, yaradıcı insanların üstündə duracaq. Bu yaradıcılıq da, yenə deyim ki, hər şey ola bilər. Məsələn, bugün baxsanız ki, görsəniz ki, məsələn, YouTube-da kimsə oturub, hansısa bir kontent yaradır, nəsə yaradır, hansısa bir kino çəkir, dedik ki, özünə 10 dəqiqəlik kino çəkir, qoyur, milyardlarla ona da adamlar baxır. Orada reklam eləyir və o pullar hamısı ölkəyə gəlir. O ölkədə hardakı yerləşir. Amerikanlar oturur, neyinlər? Mahnı çəkirlər. Hansı kimsə indi bu gündə ən çox məsələn baxılan mahnıdırmı deyim ki, oxunan mahnıdır. Məsələn Blackpink mahnısı. Məndə tineycerlər hamısı ona baxırlar. Bu cavan uşaqlar. Bu da Koreyadan gəlir. Bütün görürsüz buna baxanlar, bu bunun reklamıdır. Hamısı gedir Koreyanın məsələn hansı bir şirkətinə. Ora gedir. Məsələn Samsung böyük şirkəti telefondan az qanır, nəinki onun kontentindən. Məsələn Samsung-da olan telefonunda olan məsələn oyunlar mı deyim sizə, hansısa bir applikasiyalar, applicationlar ondan çox pul qazır nəinki telefon satmaqdan. Budur. Və bunu kim yaradır? Yaradıcı insanlar, kreativ insanlar. Və sizi biz kreativ bu insanları saxlamaq istəyiriksə, biz bunlar üçün şərait yaradmalıyıq. Bu birincisi ki, öz müşkilər itirməyək. İkinci məsələ, necə onları cəlb eləmək olar o bursu ölkələrdə? Biz Azərbaycan o mənada bir tərəfdən bizim yaxşı cəhətimiz odur ki, biz o bursu ölkələrə nisbətən, o söhbət gedir Ərəb ölkələrindən, İrandan və s. biz onlardan, necə deyim ki, qat-qat tolerantıq. Onlardan qat-qat, deyə bilərəm ki, sivil qaydada insanları qəbul edən insanlarıq. Məsələn, miqrantlara yəni, yaxşı baxırıq, belə baxanda. Yəni, bugün siz Ərəb ölkəsinə gelsəniz, yoxsa Azərbaycan gəlsə, çoxsa Azərbaycan gəlmək istəyir. Onun ki, bu mühit biraz azad mühitdir. O ölkələrə baxır. Niyə İran... İranda 80 milyondur, Ərəb ölkələrində nə qədər milyonlar var. Ora nisbətən, Azərbaycan ondan nisbətən yaxşıdır. Və Azərbaycanın gözəl bir potensialı var. Azərbaycanı, ya Bakı şəhərini belə bir şərait yarada bilər ki, bütün axın yaxın şərqdə Azərbaycana gəlsin. Bütün kreativ adamların axını Azərbaycana gəlsin. Bu, İranın film industriyası, sənayesi gələ bilər Azərbaycan. Məsələn, keçin dəfə eşitmişdim, Hindistandan gəlib burada kino çəkirdilər. Çox gözəl edəcəkdir. Azərbaycanın mühitini götürüb Hindistandan gəlib bura çəkirdilər. Çox gözəl. İran gəlib burada kino çəkə bilər, İranlılar. Ərəblər gəlirlər burada kino çəkə bilərlər. Yəni, düzdür, turizmdir, öz yerində. Amma buranı biz hansı bir sənaye ilə, məsələn, kino çəkmə sənaye ilə, mahnı oxumaq sənayesi ilə, mi deyim ki, musiqi sənayesi ilə, sonra, yəni ki, informasiya texnologiya, kompüterinə və s. sənayələrlə biz bu cəmaatı cəlb eləyə bilərik. Məsələn, şəkil çəkənlər ola bilsin ki, rəssamlar ola bilsin ki, müğənnilər ola bilsin ki, bunların hamısını Bakı onların xabı ola bilər, Bakı onların mərkəzi ola bilər. Və onlar özləri ilə gələndə eyni zamanda öz pullarını da gətirirlər, öz biliklərini də gətirirlər və nəsə hansısa bir yaradıcılıq istehsal eləsələr, bu Azərbaycan adına gələcək. Azərbaycan bundan vergi tutacaq. Azərbaycan ixracatına kömək eləyəcək. Yəni ki, burada istehsal olur və biz bunu buradan satırıq. Məsələn, yaxşı bir ideya var idi, məsələn, yadınızdadırsa, məsələn, World of Tanks, Belarusiyanın bir oyunudur. Bildiyimə görə bunlar artıq 2 milyard dollar qazanıblar bu oyunu satmaqda. Bunu kim yaradıb? 5-10 nəfər yaradıcı insan oturublar Belarusiyada, bu oyunu yaradıblar və bütün dünyaya satırlar. Pul hara gəlir? Belarusiyaya gəlir. Skype-ı Estonlar yaradıblar. Pul hara gedir? Estoniya gedir. Otururlar Estoniyada, bütün dünya istifadə edir, pul mu verirsə, amma bütün pullar hara gəlir? Estoniya. Estoniyada bunu vergi verirlər. Şəhər 3 şeydən ibarətdir. Birincisi olaraq bu əhalidir, ikincisi olaraq sıxlıqdır və üçüncüsü olaraq buna ingiliscə deyirlər ki, heterogeneity, yəni müxtəliflik. Siz şəhəri şəhər adlandıra bilərsiniz yalnız o moment, bu üç dənə şey var sizdə. Əhali, sıxlıq, bir də müxtəliflik. Bizim
çoxlu Azərbaycanlı şəhərlərində əhali var, sıxlıq var, amma müxtəliflik yoxdur. Müxtəliflik nə deməkdir? Müxtəliflik o deməkdir ki, sizin cəmiyyətinizdə, sizin şəhərinizdə hər bir insan var. Məsələn, cürbəcür peşələrin insanları var. Məsələn, olsun müəllimdən tutmuş, məsələn, nə deyim ki sizə, informasiya texnologiyanın peşəkarı kimi. Kənd təsərrüfatından tutmuş, maşın sənayesinə kimi. Amma biz çox bir şəhərlərə Azərbaycana gedəndə, məsələn, gəlirik bir Ucqar kimi, istəyirsiniz olsun Yevlax məsələn, olsun Kürdəmir, olsun məsələn, Saatlı. Məsələn belə şəhərlərə gedirsiniz, siz nəyi görürsüz? Əhalini görürsüz. Siz orada sıxlığı ola bilər biraz görmüşsünüz, amma heç bir müxtəliflik yoxdur orada. Eyni adamlardır. Eyni peşənin adamlarıdır. Müxtəliflik yoxdur. Şəhər o məndə şəhər olub. Müxtəliflik hər tərəfdən. Peşə tərəfindən müxtəliflik olsun. Millət tərəfindən müxtəliflik olsun. Məsələn, cürbəcür millətlər olmalıdır. Nəinki Azərbaycanlı, cürbəcür millətlər olmalıdır. İlk tərəfindən müxtəliflik olmalıdır. Baxışlar tərəfindən müxtəliflik olmalıdır. Yaşamaq tərzindən tərəfindən müxtəliflik olmalıdır. Hər şeydən müxtəliflik olmalıdır. Məsələn, bugün biz şəhərə çıxanda biz hansı, şəhərin hansı yerinə getməyi sevirik? Mərkəzə. Tarqov küçəsidir və cürbəcür onun yaxını. Nəyə görə ora gedirik, dostlar? Ona görə orada cürbəcür adamları görürük. Müxtəlif adamları görürük. Cürbəcür geyimli adamları görürük. Cürbəcür bir kimisə sarı saçından gəlir, kimisə yaşıl saçından gəlir və biz baxırıq, doğru təcrübələrinə və bizim xoşumuza gəlir bu. Bu müxtəlifdir. Cürbəcür müxtəlif yeməklər var. Cürbəcür müxtəlif insanlar var və biz bunu görmək istəyirik. Və şəhərdə müxtəliflik olmasa, bu şəhər deyil. Və biz ona görə Avropaya gedən, biz Avropaya nəyə görə bəyənirik? Azadlıq, müxtəliflik. Və biz bugün Bakını yaradıcı insanları saxlamaq istəyiriksə, yaradıcı insanları gətirmək istəyiriksə, bu müxtəliflik nə olur olsun, nə bahasına olsun olsun, amma bu müxtəlifliyi biz düzəltməliyik, eləməliyik və təmin eləməliyik. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər, gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq, siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər, hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.